Salam əziz izləyicilər. Neçə ki ağaçlar yarpaqsızdır, bordo məhsulunu çiləmək vaxtıdır. Mən dünən çilədim. Bax, bu yarpaqları ki görürsünüz, bax, bunlar niyə düşməyib? Bu %100 belədir. Bunu məlumdur, artıq bilənlər bilir. Bu yarpaq xəstə yarpaqdır. Yəni, yarpaq bunu, xəstəlik bunu qurudubdur, öz təbii olaraq qurumuyubdur, ona görə də düşməyib, sapağı nazilməyib, düşməyib. Bax, bu yarpaqlar da xəstəlik mənbəyidir əslində. Gələn il bunlar ətrafa xəstəlik yayacaqlar. Ona görə bunları, bax, bu yarpaqsız vaxtı çiləmək lazımdır. Artıq gecikirsiniz, ağaçlar oyanır, oyanmamış bu bordo məhlulu çiləyin, bütün bağı dezinfeksiya eləyin. Onun faydasını görəcəksiniz, onda mənə sağ ol yazarsınız.